Kovuldum bak. Salam hörmətli tamaşaçılar, gündəm verilişi növbəti buraxılışı ilə efirdədir. Bu dəfə müzakirə edəcəyimiz mövzu müharibə dövründə medianın və ictimai təşkilatların məsuliyyət məsələsi olacaq. Qonaqlarımız isə Xural Media Qrupunun rəhbəri Əvəz Zeynaldı və hərbi jurnalist Üzeyir Cəfərovdur. Üzeyir müəllim, Əvəz bəy, xoş gəlmişsiniz. Üzeyir müəllim, 27 ildən sonra sentyabr 27-sində Azərbaycanın rəşadətli ordusu Dağlıq Qarabağda uğurlu əməliyyatlar keçirdi və Azərbaycan xalqının 30 ildən sonra gözlədiyi şad xəbəri bütün ailələrə çatdırdı. Bax, bu uğurlu əməliyyatlardan sonra Azərbaycan vətəndaşının bu müharibə dövründə orduya hansı dəstəyi göstərməlidir? Ümumiyyətlə, hansı addımlar atmalıdır? Təşəkkür edirəm. Həm dəvətə görə, həm də bu mühüm mövzuya toxunduğumuza görə əvvəla Azərbaycan bu dəqiqə bütövlükdə həm Azərbaycan, həm Azərbaycana bağlı olan insanlar bütövlükdə cəbhə ilə nəfəs alırlar. Orada baş verənləri həyəcanla izləyirlər. Azərbaycanda müharibə gedir, Azərbaycanda hərbi vəziyyət elan olunub. Azərbaycanda dünən qismən səfərbərlik elan olunub. Ona görə də bütövlükdə Azərbaycan xalqı artıq hərbi rejimdə fəaliyyət göstərir, həm cəbhədə, həm də ölkə daxilində. Azərbaycan əskəri öz işini görür. Dünən sağ gün artıq ortada konkret nəticələr var. Füzuli rayonunun Qaraxanbəyli, aşağı Əbdürrəhmanlı, yuxarı Əbdürrəhmanlı və digər, yəni indi adlarını çəkməyəcəm, kənd var deyiz, o cümlədən Cəbrayilin iki kəndi və ən əsası illərləndir o çox oğullarımızın o belə sadə dillə, loru dillə desəm, başını yiyən o Murov yüksəkliyi, hansı ki onun uğrunda döyüşlərdə biz xeyli əskərlər itirdik o 90-cı illərin atəşkəsə qədər olan müddətdə, Kəlbəcər işğal olunanda. Yəni o yüksəkliyi, 3000 metr hündürlüyündə olan o yüksəkliyi geri aldılar və bu günləri faktiki olaraq o Ermənistanın işğal olunmuş əraziləri, xüsusən Vardəniz və Ağdərə istiqamətində o yolu tam nəzarət altında saxlayırıq. Bugün səhər saatlarında da xoş xəbərlər oldu. Yəqin ki, bu verilişimiz getdiyi anlarda da Azərbaycan ordusunun yeni uğurları olacaq. Çünki Azərbaycan Müdafiə Nazirliyinin bu dəqiqələrə qədər, bir studiyaya girənə qədər verdiyi məlumata görə Füzuli şəhəri uğrunda döyüşlər gedirdi. Füzuli şəhəri, deməli, o rayonun kəndlərindən sonra şəhərdir. Yəni, demək istəyirəm ki, inşallah düşünürəm ki, yaxın saatlarda Azərbaycan ordusu daha bir tarixə imza atacaq. O tarixdə odur ki, siz bayaq 27 sentyabr dediniz və 27 ildən sonra sanki bir, belə deyək, bir o simvolik doğrusu, amma gələcək nəsil üçün tarixi dəstiklərdə yazıla biləcək bir tarixdir. 27 sentyabr 2020-ci il. Azərbaycan xalqı çoxdan bunun üçün darıxmışdı. İndi Azərbaycan əskəri yəni öz işini görür, həm deməli, Xocavənd istiqamətində bu günləri düşmənin böyük bir hərbi hissəsi alay, yəni rus anlamında bu polk deyirdi də, polk darmadağın edilib komandiri ilə bir yerdə. O cümlədən, deməli, bütün cəbhə boyu, yəni aktiv döyüş əməliyyatları gedir. Düşmən də çox namərdcəsində bu günləri bizim Daşkəsən rayonunu, deməli, atəşə tutdu. Dünən Tərtərin o qaçqınlar yaşayan Şirxark, deməli, yaşayış məntəqəsi o təzə bir şəhərci idi. Ora mərmi atdılar, 4 nəfər deməli, xəsarət aldı, ikisi yerində keçindi, ikisi isə ağır xəsarət aldı. Ölənlərə Allah rəhmət eləsin, o yaralılara da Allah şəfa versin. Bu müharibədə bizim xeyli, belə deyək də, əvvəl rastlaşmadığımız vəziyyətlərlə, yəni üz-üzə qalmışıq. Üz-üzə qaldığımız vəziyyət nədir? İndi siz toxundunuz. İnternet məhdudlaşdırılıb, sosial şəbəkələr məhdudlaşdırılıb. Mən hesab edirəm ki, hər birimiz bir həftədə olsa, 10 gündə olsa o Facebooksuz, nə bilim, o sosial şəbəkələrsiz qala bilərik. Amma ən əsası, yəni nəticə olsun, Dağlı Qarabağla bağlı problem həllini tapsın. Mənim yəni yanaşmam ondan ibarətdir ki, biz mətbuat olaraq öz işimizi görməliyik. Burada xeyli məsələlər var ki, hansı ki dövlət və hökumət qurumları onu həll eləməlidir. Mən məsəl üçün tam onun tərəfdarı deyiləm ki, elə internet məhdudlaşdırılsın. Axı bu həqiqəti dünyaya da çatdırmaq lazımdır. Bəli. Eyni zamanda biz bilirsiniz ki, bu koronavirusla əlaqədar pandemiya dövrüdür. Yəni bizim onlayn distant təhsilimiz var.
Yani o mektepleri de biz saklayalım. Müharibe bir günde devam edebilir, bir ayda devam edebilir. Olabilsin uzun müddete de devam edebilir. Yani hükümet ve devlet strukturları bütün bu meseleleri işlemelidir. Yani o demek değil ki, interneti kapattık ve mesele hallolundu. Ben fikirleşirim ki, Rabita ve Yüksek Teknologiyalar Nazirliği, yani Təhsil Nazirliği ile bir yerde bu meseleni işlemek. Bu ilk defa değil zaten, yani hiç vakit böyle olmamıştı. Biraz o çetinlikler var, inşallah ben düşünürüm ki, həllini tapacağım. Medyanın üzerine düşen esas vəzifə. Ne yaxşı ki, mən niyə görə siz indi verilişin əvvəlində dediniz, bu sosial şəbəkələr bir qədər sosial şəbəkə müharibə, bunlar ters mütənasib olan belə deyək də sahələrdir. Nəyə görə? Sosial şəbəkələrdə əvvəlki illərdə yanınıza gəlirsə, bir tank görən kimi əlindəki telefondan dərhal şəkil çəkirdi, bir texnika görən kimi dərhal şəkil çəkirdi və yaxud da ki, indi biz gizlətmirik, bizim şəhidlərimiz var, Allah rəhmət eləsin, yaralılarımız var, dağıntılar var. Bilirsiniz, orada elə mənzərələr, elə şəkillər olurdu ki, o insanlarda vahimə yarada bilər. Bugün səhər saatlarında bizim Azərbaycan mediasına adını çəkmək istəmirəm, yəni düşmən meyitlərinin videosunu qoyub. Yəni o dəhşətli kadrlardır. Təsəvvür edin ki, artilleriya mərmisi və yaxud da ki, pilotsuz uçan aparatın, zərbə aparatının vurduğu, deməli, yanmış meyitlər vardı, dağılmış, yəni tanınmaz hava düşmüş, yəni səhnələr var. Sözsüz ki, düşmən dünənləri, yəni onların o mətbuat katibi Şuşan, Mayor Şuşan Stepanyan, o xanım köhnə kadrlar oradan buradan götürüb bir şey cavaq edib. O bacarmır artıq, o məşhur Artur Havanisyan var, onların əvvəlki mətbuat katibi. İndi o ona kömək edir, indi o sinəsini qabağa verib ki, bir tərbici dünən Azərbaycanın bir təyyarəsini vurdu, bu vurdu ya, yəni reallıqda yox idi, amma bu vurdu. Adını da qoydular ki, biz Azərbaycan Hərbi Hava Qüvvələrinə məxsus An-2 təyyarəsini vurmuşuq. An-2, A-2. Yəni, ümumiyyətlə, Azərbaycan ordusunda An-2 təyyarəsi yoxdur. O əvvəllər var idi, o keçmiş sovetlər dönəmində kukuruzniklar, köhnə kişilər əvəz mənim yəqin ki, yaxşı xatırlayıb. Hansı ki, o kənd təsərrüfatında istifadə olunurdu, DOSAF-da istifadə olunurdu o könüllü hərbi vətənpərvərlik cəmiyyətində. İndi onlardan yoxdur. Sonra bunları kimsə başa salandan sonra bunlara məlum oldu ki, adını qoyaq F-16. Dünən 2 dənə F-16 vurmuşdular. Bizdə də bu Müdafiə Nazirliyi rəsmən bəyan elədi ki, bizim ümumiyyətlə yəni F-16 yoxdur. F-16 qardaş Türkiyədir. Bunlar hər arada fırladırlar, Türkiyəni bu məsələyə qatmaq istəyirlər. Dünən yarım metrə dil çıxaran Paşinyan, BMT baş katibi Antoni Guterres'a şikayət edirdi ki, Türkiyə bu məsələdə daha çox fəallıq göstərir. Dünənləri deməli, Putinlə danışıb, Macronla danışıb, Merkel'lə danışıb. Hamısına da yalvardı ki, bizi bu vəziyyətdən xilas edin. Mən açıq deyim ki, Azərbaycan əsgəri həm ATƏT-in Minsk qrupunu, həm sədrlərini işsiz qoydu. Yəni bundan sonra artıq onlara ehtiyac yaranmayalım. Həm də ki, Paşinyanı yaxın vaxtlarda çox da belə deyək də yüngül həyat gözləmir. Çünki bu qədər məğlubiyyətin qarşısında o mütləq cavab verməli olacaq. Və bu arada təsəvvürün bir maraqlı hadisə baş verdi. Yəni hadisənin birinci günü 27-sində səhər müşavirət keçirəndən sonra Tanayan itdi. David Tanayan olan müdafiə naziri itdi. Və Ermənistan mətbuatı da, hətta bizim rəsmi mətbuat da yazdı ki, Ermənistan müdafiə naziri yoxa çıxdı. Qaçıb dedilər bir ara. Heç yana qaçmamış. O qaçmışdı ağasının yanına Moskvaya, Moskvadan da yönətdilər onu Sofiyaya, Bolqarıstana. Deməli, məqsəd də nə idi? Artıq, deməli, erməni mətbuatı yazır ki, heç hənanın yeri idi. Burada müharibə gedirsən, indi qaçırsan Sofiyaya ki, bizə silah verin, sursat verin. Oradan, deməli, öz komandasını yığdı. Deməli, yarısın Serbiya tərəfə, yarısın Bolqarı. Kim Ermənistanı dəstəkləyirdi? Prinsip etibarilə, yəni Azərbaycan ordusu bunu neçə illəri də hazırlaşır. İndi gah Türk əskərini deyirlər ki, gah Türk əskəri vuruşur. Gah deyirlər Pakistan vuruşur. Gah deyir Suriyadan nə qədər gedir. Heç kəs yoxdur orada. Orada sırf qanı, canı Azərbaycana bağlı olan bizim qardaşlarımız, bizim balalarımız döyüşürlər. Mən də Əvəz müəllimin haqqına girmək istəmirəm. Sadəcə qısaca olaraq ondan yekunlaşdırmaq istəyirəm ki, Allah da suallarınız olsun inşallah. Mətbuat da hamımız da, yəni belə deyir, hərbi qaydada davranırıq və inşallah yaxşı da nəticələr olur. Əvəz bəy, müharibə dövrünün öz qaydaları, qanunları var. Elə hərbi vəziyyət haqqında qanunu tələblərinin qurulunan cənab prezident də fərman imzaladı. Səhv eləmirəmsə, o fərmanın elə birinci bəndində senzura ilə bağlı təsbir edir. Ümumilikdə, sualım ondan ibarətdir ki, Azərbaycan mətbuatı müharibə dövrünün tələblərinə uyğun olaraq fəaliyyətini
belə qura bilib milli və dövlətçilik maraqlarına uyğun. Təşəkkür edirəm. Əvvəlcə hamınızı təbrik edirəm. Bu böyük qələbələr münasibətindən tamaşaçılarımızı da təbrik edirəm. Gerçəkdən də biz tariximizin ən qırılma nöqtələrindən birini yaşayırıq. Və bu qırılma nöqtəsi, bilirsiniz, bu deyil, dindirir, əsr bizi dinməyiriz. Yəni, biz bəlkə əsrlər boyu görmədiyimiz böyük və möhtəşəm qələbələr əldə edirik. Deməli, mən Prezident İlham Əliyevin imzaladığı fərmanda senzura ilə bağlı bir şey yoxdur. Yəni, senzura heç bir hərbi vəziyyət haqqında qanunda var. Hərbi vəziyyət haqqında məhdudlaşdırmalar var. Zatən məhdudlaşdırmanın içindəyik. Sosial şəbəkələr yoxdur, YouTube yoxdur. Yəni, Azərbaycan böyük bir mühasirədədir. O məsələyə mən ayrıca gələcəm. O heç, o bizim yarar yerimizdir. Bugün də bizim onunla bağlı müəyyən tədbirlərimiz var. Deməli, biz tariximizin ən önəmli günlərindən birini yaşayırıq. Üzeyir Bey bu şeyləri məndən yaxşı bilər, hərbiçi deyiləm mən. Amma bizim bütün həyatımız elə bu şeyləri araşdırmaqla keçib ki, yaxşı, bu nəhayətində vurulmalıdır da. Biz bağıra-bağıra deyəndə ki, biz ildırım sürətli müharibə ilə 3 günə məsələni həll edə bilərik. Bizə doğrudan da belə deyilər, siz nəsindən ağıl danışırsınız. Azərbaycan ordusu göstərir ki, nəinki 3 gün ərzində, biz 8 saada getdik Murova çıxdıq. 10 saada Murova aldıq. Bizim müharibənin ömrü o qədər uzun ola bilməz. Biz çox qısa müddətdə müharibəni dayandırmalıyıq. Zorən, məcburən, xoşən bu ortadadır artıq. Çünki Rusiyanın əslində dərdi Paşinyan. Mən əslində oturub durub deyirəm ki, Paşinyan 1-2 gündə dayan, 1-3 gündə dayan. Çünki əslində Rusiya Ermənistanı küllü halında cəzalandırır. Çünki son vaxtları bilmirəm, müşahidə edirdinizmi? Həm Rusiya mediası, həm Avropa mediasında, həm Ermənistanın özündə bir Rusiya qarşı sanki bir baş qaldırı vardı. Hər yerdə də bu elə idi. Məsələ, vətəndaşlar çəkirdilər Ruslara ki, siz bizim hesabımıza biz dövlət olubsunuz, biz sizə dövlət qurmuşuq. Erməni də dirənir düzlərinə hamısını ki, biz elə 2000 ildir dövlət qurmuşuq, biz böyük Ermənistan filan qurmuşuq. Mən elə gəlir ki, bu böyük mənada Rusiyanın Ermənistanı cəzalandırmasıdır. Baxın, tarixin heç bir mərhələsində yoxdur ki, Putin deyə ki, biz bilirsiniz, yaxın qonşularımızın işinə qarışmıq. Daxili işlərini qarışmıq. Xeyr ola, qardaş, sən 500 ildir yaxın qonşuların həyatını zəhər edibsən, ən qiymətli oğullarını çürüdübsən, öldürübsən, soyqırım edibsən, sən 20 yanvarda giribsən, sən 26 fevralda giribsən, sən 100 illərdir bizi soyqırıma məruz qoyubsən. Sən xeyr ola, sən Piotrun nəvəsi dövsən. Burada tamam başqa bir əmma var, başqa bir oyun var. Biz Ermənistanın daxilində Rusiyanın dizaynının böyük bir projesinin içindəyik. Olsun, mən də hər zaman onu demişəm, düşünürəm ki, Azərbaycan ordusu da Azərbaycanın çox yaxşı generalları var və indi bizim məsələdə Türkiyə ilə də ciddi məsləhətləşmələrimiz var. Biz öhdəmizdə olan 48 saatdır mı, 72 saatdır mı, mən onu bilmirəm. Bax, o saatları yatmadan, gecə, gündüz ki, ona da oxşuyur. Dayanmadan biz əldə eləməliyik. Hətta mən düşünürəm ki, biz Naxçıvandan Azərbaycanın arasındakı mehri dəhlizini kəsməliyik. Kim nə deyirdiniz? Bugün bütün beynəlxalq sənədlər bizim lehimizədir. BMT-nin əlimizdə daş parçası kimi, qaya kimi qətnamələri var. Və mən sizə deyim, o zamanlar kağız parçası idi. İndi bizdə hər bir cümlə bizim üçün bir qaya parçası kimi dəlildir. BMT-nin qətnamələri var, var. Dünya Birliyi var, İslam Təşkilatı var, Avropa Birliyi var, Amerika var. Bütün dünya bizdən yanardır. Bir adam mıqq eləyə bilməz. Nə Macron, nə filan. Bizim bir Rusiya ilə problemimiz ola bilər ki, biz böyük müharibə apara bilməliyik. Biz region olaraq, bölgə olaraq, biz sadəcə olaraq çox sürətlə bölgələrimizi əldə eləməliyik, sərhədlərimizi kəsməliyik, mehri dəhlizini almalıyıq. Mehri dəhlizi bizə hava ilə su kimi lazımdır. İrəliki zaman üçün də lazımdır. Çünki onsuz da, Üzeyir Bey onu daha yaxşı bilər, Naxçıvanla Azərbaycanı birləşdirən dəmir yol xətti zatən bizim yurisdiksiyamızdadır. Yəni biz o dəmir yolunun təhlükəsizliyi üçün zatən ordu çıxarda bilərik. Ona görə biz olmayan şeylər eləməliyik. Tutaq ki, bir təsəvvür eləyək ki, biz, mən güman eləyirəm ki, NATO-nun da məlumatı var idi Türkiyə vasitəsindən.
Türkiye'nin məlumatı var. Putin de məlumatlandırılmıştı. Biz elə yerden, elə boş yerden bu oyuncaq deyik ki, elə getdik, girdik, aldıq. Yox elə şey. Yəni, hər tərəf məlumatlandırılmışdı. Hər kəs bilir, müəyyən vaxt var. O vaxt ərzində biz müəyyən şeyləri həll eləməliyik. Amma biri var, biz müəyyən vaxt ərzində düşmənin bir məntəqəsini azad. Yəqin ki, bu bizə bu imkanı verən və danışıqlarda olan güclər hesablayıblar ki, Azərbaycan nə eləyə bilər? Məsələn, Azərbaycan nə eləyə bilər? 5 kəndi ala bilər, düzdürmü? Artıq burada bizim özümüz həmin vaxt ərzində bütün sərhədlərimizi almalıyıq. Əslində bizim ordumuzun 30 illik hazırlığının əslində məntiqi nəticəsi budur. Və məndə olan məlumatlara görə onu da bizdən mütəxəssislər yaxşı bilər, Üzeyir müəllim yaxşı bilər. Məsələn, mən dünən sevindiyimdən uşaq kimi oynayırdım ki, bütün komanda heyətinin başında Mayıs Bərxudarov kimi ciddi, elmli və milli bir kadrdır ki, ermənilər əslində onu hədəfə götürmüşdürlər. Elə o məsələ ilə də. Bu işin bir tərəfi. Böyük xəbərlər alırıq, böyük günlər yaşayırıq, böyük hislər yaşayırıq. Mən o gün öz-özümə fikirləşirəm, uşaqlara deyirəm ki, a kişi, 7-ci kəndi alındı, biz hələ yerimizdə daş kimi oturmuşuq. Yəni, bu bilirsiniz əslində nə deməkdir? Biz bir balaca qayalıqları alanda sevindiyimizdən yata bilməyən adamlarıq. Biz bununla natamamlıq kompleksini üstümüzdən atırıq. Biz bununla millət oluruq. Millət oluruq. Bizə lağ eləyirdiləri hər yerdə ki, mən Azərbaycanlıyam. Hər yerdə erməni bizə bu tanıyan bizə lağ eləyirdi. Deyirdi, gələrəm Bakıya. Bax, indi mən Azərbaycan bu xüsusi kəşfiyyat orqanlarının, bizim xüsusi xidmətin o ər oğullarının o tanoyanı gətirmələrini istəyirəm. Mən getsinlər onu Bolqaristandan paketləsinlər, gətirsinlər bura. O bülbül kimi ötürdülər bizə qarşı. Kürdəmiri keçərik filan. Biz Ermənistan elə bir dərs verməliyik ki, Kürdəmir, Gəncə, nə bilim, gələcək nəsillər üçün də bunlar ağlından keçməməlidirlər ki, aman ha, birdən Azərbaycanın xətrinə deyərik. İşin bir digər tərəfi media məsələsində, media müstəvzində mən hesab edirəm ki, biz adımıza, şanımıza layiq də müharibə aparmalıyıq. Baxın, Bakıda həyat normal axarında, amma biz murovdayıq. Əslində, böyük dövlət olmanın missiyası budur. Və ona görə də mən birinci gün, ilk gün durandakı ki, WhatsApp yoxdur, sosial şəbəkələr yoxdur. Mən bundan o dərəcədə zövq aldım ki, və o qədər rahat oldum ki, biz düşmənin başını əzək, qoy sosial şəbəkələr, qoy internet olmasın. Ancaq bunun müəyyən vaxtı var. İlk gündə məncə bu normal idi. İndi artıq, bax, bu gündən etibarən, dünən axşamdan etibarən biz onlayn sahədə, biz YouTube platformasında, biz sosial şəbəkələr platformasında ermənilərin o dərəcədə böyük hücuma keçdiyinin şahidi olduq. Bizim qalıb ərimiz, qolumuz bağlı. Biz elə bir ki, qaş qayırdığımız yerdə artıq gözü çıxartmaq ərəfəsindəyik. Belə ola bilməz. Oldu qədər, 12 saat oldu. Mən başa düşürəm, Azərbaycanın içində casus çoxdur. Mən onu anlayıram ki, Azərbaycanın içində bu sosial şəbəkələr vasitəsilə bir-birinə məlumat ötürən yaramaz şəbəkələr çoxdur. Birincisi, xüsusi xidmət orqanları zəhmət çəksin. Hamını izləyirlər. Hamının burundan gətirirlər hər şeyi. Hər cürdə texnoloji avadanlıqlar var. Birincisi, xüsusi xidmət orqanları bu işdən məşğul olsunlar. Ayrı-ayrı şöbələri var, dağ boyda binaları var, texnikaları var, adamları var, mütəxəssislər var. Bu bir. İkincisi, biz Kardashian'ın artıq bir yubqası qədər propaganda apara bilmirik. O Kardashian alıb o yubqasının əlinə, o olmayan yubqasının əlinə. Bütün dünya boyu bizim əleyhimizə nə gəldi? Yanlış informasiyalar verirlər, hər şey verirlər. Biz yoxuq, Azərbaycan yoxdur. Azərbaycanın YouTube şəbəkə. Diaspora sedirməlidir. Qardaş, diaspora yoxdur. Bizdə diaspora çoxdan yoxdur. Diaspora bilirsiniz nə işləm məşğuldur? Diaspora bizdə o işləm məşğuldur ki, öz yaxınlarını, əqrabalarını 3.000, 5.000, 10.000 pul versin. Diaspora yoxdur bizdə. Ha, orada bizim öz vətəndaşlarımız varmı? İşləyirlər, onlar da çarəsiz bir halda. Dünən mənə qədər zəng ediblər, yazıblar. Ay, əvəz mənə deyib, bir heç olmasa aldığımız rayonlardan, heç olmasa o dağıntıların, xarabalıqların şəkillərindən və ya videolarından Müdafiə Naziri paylaşsın ki, biz əlimizdə ondan, deyək ki, bir tutalğaç kimi istifadə edirik. Baxın, Azərbaycanın internet məkanı, Azərbaycanın müstəqil internet televiziyaları məkanı boş qalıb. Biz müstəqil məkanımızı buraxmışıq Azərbaycanın heç də lehinə olmayan qüvvələrin əlinə. İndi Azərbaycan dünyada hər kəs Azərbaycanla danışır. Türkiyə Azərbaycanla danışır, Azərbaycanın özündən heç nə yoxdur. Qardaş, bu ölkəni belə bir hala gətirmək olmaz.
ölkə insanı mühasirə edədir. Nə baş verir? Əslində daha təhlükəli bir tendensiya yarana bilər burada. Mən o günü duydum, eşitdim, şəhidlərimiz gəlir, şəhidlərimizin haqqında məlumatlar çox qıt verilir, onların dəfn mərasimləri o qədər belə işıqlandırılmır. Bunu bizə nəyə gətirir? Bizə sanki bizim sevinməyimizi və qürurlanmağımızı istəməyən bir tablo ilə üzrəyik. Niyə? Nə üçün? Atəşfəşanlıq bəs nə vaxt lazımdır? Bəs milli vətənpərvərlik nə vaxt lazımdır? Bizim ordumuz orada yeri göyü dağıdır, düşmənin başına od əliyir. Biz hər detalından xəbərdar olmalıyıq. Müdafiə Nazirliyinin və rəsmilərin sərhəd bölgələrində, savaşın içində jurnalist qayıd olmayan 50 dənə adamın imzasını oxudum. Nə əsasdan verilir bu məsəl üçün? Amma ciddi jurnalist qayıdın nümayəndələri, məsələn, mən asıl getmək istədim, dedilər ki, nə, orada məhdudiyyət qoyulub, məsələ, buraxılmır. Dediyim, bilirsiniz nədir? Bu Azərbaycanın bu baxılmayan telekanalları var. Bu Azərbaycanın bu ömründə bu cəmaatın baxmadığı bir telekanal var, telekanallar var. Yəni bunu sən zorla, popoplamaqla deyil, bu tarihə qıcıq yaradır. Azərbaycan informasiya məkanını müharibədən istifadə edib düzənləməməlidir. Düzənləmək yanlışdır. Yəni sən illa da məni ASTV-yə məhkum edirsən. Bu Azərbaycan xalqın tarihə qıcıqlandırır. Nə etdir? Bizdən də baxırlar, deməli. Mənə elə gəlir ki, mən ümumən, mənzərəni demək istəyirəm ki, siz deyəcəm, amma indi bilmirəm, siz onu verəcəksiniz, verməyəcəksiniz. Yəni, burada yeni-yeni ortada balaca-balaca qüvvələr çıxır ortaya. Yeni qüvvələr, yeni Əli Həsənovçuluqları ehtiyac çox deyil. Bilirsiniz, dünyanın danışdığı dildə danışıb, dünyanın mübarizə apardığı dildə mübarizə aparmaq, o öyrənməli. Yəni, mən YouTube-u kəstim. Bəli, müharibə qanunlarını ona diktəyir ki, müharibə qanunları Ermənistanda da var da, o heç bir şeyi də kəsməyib. Ermənistan dövləti... Bu məsələni... Bu məsələni polemika yaratmaq üçün demirəm. Sadəcə mən deyirəm ki, erməni ən xırda bir şeylərdən götürür. Heç mən bunu erməni ilə müqayisə ilə demirəm. Biz erməni ilə müqayisə ilə çox üstün səviyyələrdə olan bir toplumuq və dövlətik ordumuz deyilərdi. Sübut edirdik ki, biz ermənilərdən hər parametrdə üstünük. Həmişə də belə olur. Bu ayrı məsələ. Amma mən sosial şəbəkələrin və internet məkanının, xüsusilə YouTube məkanının bağlanılmasını artıq İndi, bax, bu anlardan etibarən yanlış hesab edirəm. Çünki bu anlardan etibarən dünyada, dünya platformunda biz ermənilərə çox ciddi şəkildə mövqe savaşlarını düzəlcəyik. Əvvəlcə, düşünmürsünüz ki, bax, sosial şəbəkələrin yerindən fəaliyyəti və nəticə etibarən milli ruhu, vətənpərvərliyi aşağı salan videoların və yaxud da şəkildən paylaşmaq. Mən sizə deyim, mənim bu dəqiqə telefonumun yaddaşında onlarla video var. Mənim telefonun yaddaşında onlarla elə videolar var ki, mən onun bir dənəsini versəm, yer göyü bir-birinə deyir. Kim deyir ki onu? Eləsi var ki, qardaş, məsuliyyətli jurnalistika olacaq, məsuliyyətsiz jurnalistika var, reket jurnalistikası var məmurların və hökumətin yaratdığı. Onlar da hamısı öz işində davam edir. Siz regionu, savaş bölgələrinə, savaş bölgəsini ciddi nəzarətdə saxlayacaqsınız, ciddi medianın nümayəndəsi ora buraxılacaq, anlatabildim mi? Və hər kəs də məsuliyyətini dərk edəcək. Sosial şəbəkələr xoxan deyil. Bir-iki deputatı sosial şəbəkələr mırta tutur deyə siz bunu bağlaya bilməzsiniz. Sosial şəbəkə bir aynadır. Və ondan əlavə, mən sosial şəbəkələrdə Facebook-la davası varsa hökumətin, Facebook-un canı cəhənnəm. Mən YouTube platformasının açıq olmasını istəyirəm. YouTube platforması nəhəng bir dünya dənizidir. Hamıdan da çox sizə sərf edir də. Canlı olmalı deyil idim YouTube platforması. Yoxdur indi. Bunun artıq müəyyən saatdan sonra bizim milli təhlükəsizliyimizlə, dövlət təhlükəsizliyimizlə bağlı olduğunu iddialarına mən inanmaq istəmirəm. Dedim, ilk 24 saatda normal idi. Hətta mən üzəyir, mən bilmirəm nə düşünür, amma hətta mən düşündüm ki, gecə, məsələn, 11, 12, birdən sonra platformalar açılacaq. Axı biz həm informasiyaları almalıyıq, həm ötürməliyik. Həm də biz çox güclü təhlil və analitik düşüncələrlə, baxın Rusiya, baxın Türkiyə. Ay kişi, Rusiya, Türkiyə, İran gecə səhərə qədər 4-də açırsan Xəbərtürk, 4-də açırsan Xəbər Qlobal, TRT filan. Azərbaycan Türkiyədən danışır. Bunun nə mənası var? İlhan nə mənası var? Çox vacib məsələyə toxundu Əvəz bəy. Mən onun fikirlərini tam dəstəkləyirəm. Ona görə ki, müharibənin ilk dəqiqələrində o panika yaşanmasın deyə, uğursuzluq olmasın deyə çox düzgün qərar idi. İndi ki, ermənilər ki, o məğlubiyyətə düçar olublar, bütün dünyanı başlarına götürəcəklər.
dağıntı belə gəldi, ölüm belə getdi. Bizim gecikmədən, o mən dünənləri qardaş Türkiyə kanallarına baxıram, eşq olsun. Mən minnətdarımı bildirirəm onlar ki, onlar bütövlüklə, yəni Qarabağı tam şəkildə işıqlandırırlar. Axı biz Azərbaycanlı olaraq, yəni biz də öz sözümüzü deməliyik. Dünən mənə Ukraynadan zəng eləyiblər, müsahibə istəyirdilər, telefonla vermişim. Dünən Gürcüstandan məndən telefonla, Skype istəyirdilər, telefonla müsahibə vermişim. Sizin düşüncəniz, sizin yanaşmanız. İndi mənim həm tələbə yoldaşlarım var, həm tanışlar var deyə bu məkanda, yəni çıxıblar ki, realda nədir? Ancaq ermənilər danışır, biz sizi də dinləmək istəyirik. Əvəz bək, o nöqtəyi nəzərdən, indi şükürlər olsun ki, uğurumuz var. Və uğur da arta-arta gedir. İndi biz, ən azından, bilmirəm, bir saatamı, iki saatamı şərait yaratmalıyıq, biz də sözümüzü deyək. Boşluq yaranmasın. Bilirsiniz, burada dövlətçilik nöqtəyi nəzərdən, Əvəz bəyin toxunduğu məsələ... İnformasiya təhlükəsizliyi məsələsini sırf. Burada fərdi söhbət gedə bilmək. Burada Azərbaycanın da mövqeyi işıqlandırılmalıdır ki, dünya bizim mövqeyimizlə tanış olsun. Baxın, görün, mən sizə deyirəm ki, Ermənistan mətbuatını mən izləyirəm. Gah bizim təyyarəmizi vururlar, gah nə bilim F-16 yazılar, gah nə bilim... Ən azından bizim də çıxışlarımız var. Yəni, dünyaya və yaxud da ki, dostlara... Üzəyən abi, o mövcək qaydalıq yenidən. Yekunlaşdıram, İlhan Bey, yekunlaşdıram. Yəni, o nöqtəyə nəzərdə, mən istəyirəm ki, yəni, dövlətçilik nöqtəyə nəzərində bu məsələ ilk dəfədir, yəni, bu məsələlərə də toxunulsa, diqqət yetirilsə, ən azından faydası olar, ziyanı olmaz. Müdafiə Nazirinin yaydığı o məlumatlar sırasında öldürülən erməni əsgərlər arasında daha çox xaricdən gətirilən muzdulların olduğu da qeyd olundu. Yəni, xaricdən silah-sursat alırlar, sonra xaricdən muzdulu əsgərlər gətirirlər, xaricin dəstəqi ilə hansısa bir öz maraqlarını təmin etməli çalışırlar. Bax, bununla sizcə Paşinyan o aşağı düşməkdə olan reytingini, məğlubiyyətini qismən də olsa aradan qaldıra biləcəkmi? O artıq, mən hesab edirəm ki, kitabın çevrilmiş vərəqi idi. Paşinyan ta yoxdur. Yəni, təsəvvür edin ki, bir xof yaradırdılar. Əslində qalsın, mən də ona belə çox önəm verməyin tərəfdarı deyirəm, İlham bəy. Əvəz bəy, bilməm, razılaşır, ya razılaşmaz. O təbliğat idi. O təbliğat idi. Bir də xof yaratmaq idi ki, bilirsin, bir dənə batalyon gəlir, harada sağda. A, qardaş, Rusların bir sözü var, deyir, protiv loma, net prioma, yesi netu drugovo loma. Biz, Azərbaycan ordusunun Əvəz bəy dedi, 27 ildi, ateşkəs belə deyildi, o dövrdə Təlim. Bakıda, Gəncədə, Naxçıvanda, nə bilin, digər qarnizonlarda, Türkiyədə, Gürcüstanda. Yəni, belə də iki tərəfli, üç tərəfli, 27 ildir. Diplomatlar eləyə bilmədiyini Azərbaycan əsgəri Əvəz bəy dedi. Bir neçə saatdə bütün dünyanı sirkələdi. Hətta o Trump ki, heç bəlkə də onu belə düz vaxtında soruşsaydın ki, Qarabağ, Cənubi Qafqaz çətinliklə yada salardı. Trump hətta Qarabağ məsələsinə, yəni onun diqqətinə çatdırdılar. Macron, nə bilim, onu Putin'in bilirdi, yəni aydın məsələdir ki, onun kurasiyasında verilmiş. Bir sözlə nə demək istəyirəm? İstəyir PKK gətirsinlər, istəyir YPG gətirsinlər, istəyir nə bilim, nə gətirirlər gətirsinlər Azərbaycan əskərinin, o əskər deyəndə biz hamımız əskərik. Azərbaycan ordusunun o gücünün qarşısında, o hazırlığın qarşısında boş şey, silah, sursa, İsrail, Pakistan, Belarusiya, nə bilim, Çin, elə öz yerli istehsalımız olan o snayper tüfəngləri, hər şeyimiz var. Sadəcə olaraq biz biraz vaxt itirdik, inandıq ki, bu boş boğazlar nəyəsə eləyəcəklər, ATƏT və yaxud da ki, onlara himayədarlıq eləyəcəklər. Əvəz bəy, çox mühüm məsələyə toxunur. Biz fikirləşsək ki, Azərbaycana sərbəstliyi veriblər, yəni bu müharibəni nə qədər istəsə. Bugün BMT Təhlükəsizlik Şurası qapalı toplantı keçirir. Yəni, orada, dünən Qutayrış həm Azərbaycan prezidenti ilə danışıb telefondan, həm də ki, Ermənistan başnaziri ilə danışıb. İndi bugün onlar sənəd qəbul eləməyə çalışacaqlar və var gücləri ilə, yəni ateşkəsin dayandırılması danışıb. Biz o danışıqlar batalığına girsək, bu məsələ yenə də uzanacaq. Sözsüz ki, biz artıq sübut elədik ki, Ermənistan ordusu mifdir, heç nədir. Yəni, Azərbaycan əskərinin əzminin qarşısında, o gücünün qarşısında. Amma yenə vaxt itirə bilərik, yenə silahlanacaqlar. İndi elə Ermənistanda bir panik əhval ruhiyyədir ki, qaçmaq istəyir. Orada bir video görüntüləri idi. Nə ikisi idi ki, bizim üçün məsələn, biz onu işıqlandıraq. Hərbiçilər və mülkülər qaçırlar maşınlardan. Ermənistan polisinin əməkdaşları əllərində kötü, belə də,
ağac. Maşınların şişəsini sındırırdılar. Qoymurdular ki insanlar... Hələ bəzi səhnələri var idi orada ermənilər vay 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 deyə qaçırdı. İnanın ki, ən azından biz ondan istifadə eləməli ki, budur da sizin. Bunsuz da siz. Lovğalanırdınız ki, biz belə elə. Harada qaldı sizin o kişiliyiniz, qeyrətiniz? Siz onsa zaten bilirdiniz ki, Azərbaycan sizə imkan verməyəcək ki, siz onu... Hocam, o xarici muzlular daha hansı ölkələrdəndir? Qoy deyin, onu da deyim size. O meyitlər ki, hansı ki bayaqlar o məsələyə toxundu, onların əksəriyyəti hamısı o pula gələn adamlardır. Onun varlığı, yoxluğu yəni Ermənistan üçün maraqlı deyil. Atası bəlli deyil, anası bəlli deyil, yəni onu axtaran olmayacaq. Meyit də qalıb orada. Amma bayaqları o Martunidəki, yəni Xocavənddəki polkun, alayın darmadağından sonra komandirin müraciəti var idi onların. Artıq onu da yəni cəhənnəmə vasil elədilər. Maşınlar istəyirdilər ki, kimin nə gücü çatır, gəlsin o meyitləri, yaralıları çıxarsın. Çünki darmadağın bir vəziyyətdir. Alay, bilirsiniz, bir neçə min şəxsi heyətdir. Ən azından yenə deyim, axşama, əgər o məqamı da deyim, biz o qədər məlumatlar çoxdur ki, ermənilər artıq dünənə kimi yüzə yaxın itkilərini qeyd edirlər, etiraf edirlər. 7 kənd, hər kənddə belə deyək də, bir 5 nəfər, 10 nəfər belə götürəndə, vur 5, belə də, vur 5-ə, 15-ə, elə deyə də vəzirəm. Hətta biz yolu vurmuşuq, yolları vurmuşuq. Ağdərə pasar keçər yolunu vurduq biz. Yəni, mən yaxın saatlarda Azərbaycan ordusunun daha yeni nəticələrini gözləyirəm. Yəni, o Murov məsələsində toxunduq. O birbaşa əhəmiyyəti, hərbi və strateji əhəmiyyəti odur ki, biz Kəlbəcər və o istiqamətdə bütün işlərimiz... Kəlbəcər siz demişdiniz da, Kəlbəcər tam mühasilədədir, Ağdərədə böyük ölçüdür. Ona görə inşallah mən hesab edirəm ki, Azərbaycan ordusu Azərbaycan xalqını sevindirəcək. Dünya birliyi Azərbaycan ərazi bütövlüyünü tanınsa da, bəzi xarici şirkətlər var ki, deyək ki, Kəlbəcər zor qızı yatağını və digər yerlərdə öz investisiya qoyub mənada şirkətlər açırlar. Onlara qarşı Azərbaycan onları təmizlədikdən sonra, yəni Azərbaycanını bərpa etdikdən sonra, sizcə onların aqibət necə olacaq? Fitil burunlarından gətirəcəyik. Son qəpiyinə qədər haqqımızı alacaq. Özə biz müharibəni bitirəndə Allah qoysa olar orada nəsir, orada olmayacaq. Heç biz gedib olaraq, o hansı dövlətlərdə qeydiyyatını yoxlayacaq olmayacaq. Bu bir, işin birinci tərəfi. İkinci tərəfi odur ki, biz əslində bu ən əsas məqam odur ki, biz Azərbaycan xalqının mənəvi çöküntü var idi. Bizdə ki, onu heç şirəyinlə almaq olmazdı. Yadınızdadır mı? Çeçən uşaq demişdi ki, mən Azərbaycanlıyam. Yəni, ya Azərbaycan istoydu, bax, belə bir şey demişdi. O da bütün dillərdə dastan idi. Bu millət millət deyil, əşi bizdən millət olmaz, əşi filan. Bax, bütün bu əşilər var, ha. Biz bu əşilərin hamısını cəhənnəmə vasil edirik. Bizim bu ordunun bu möhtəşəm taarruzunla, bu möhtəşəm hücumunla. Və Azərbaycan xalqı mənəvi cəhətdən qurulur. Bu çox önəmlidir. Bunu pulla, parayla, qızılla, varla dövlətdən almaq olmaz. Bizim canlı yayınlarda tez-tez ermənilər girirdi. Biz Şuşanı vurun, Xan kəndini vurun, vurun deyirdi. Və bizə deyirdilər, niyə deyirsiniz vurun? Və bizə deyirdilər ki, niyə deyirsiniz vurun? Sizin ağlınız yoxdur, dövlət var, filan var, dövlətin siyasəti var. İndi gördünüzmü ki, vurulur Azərbaycan ordusu. Bax, vurur, Şuşanı vurur, Xan kəndini vurur. Yenə də erməni deşikdədir. Erməni oradan çıxmıyor, bax, heç bir zaman. Yenə zirzəmədə, yenə ağlayır, dəyişmir. Miskinliyin sifəti 300 il keçsələ dəyişmir. Amma Arakel var idi. Bu, sizin tribunadan istifadə edib. Onu mütləq deyirəm, mən canlı yayına inşaat çıxası olsaq, bu YouTube platformamız bərpa olunsa bir çox şeylər deyəcək olara. O Arakel hər gün mənim əsəbimdən oynayırdı. Hər gün yazırdı ki, əvvəl Şuşadayam, Zavru da götür, gəl. Nə bilim, Ləmanı da gətir, Kimbuzda yeni-yeni çıxırdı. Gəl, Şuşada qəşəng kabab çəkmişəm, bax Arakel. Mən də ona deyirdim tez-tez ki, biz gələcəyik, biz elə gələcəyik ki, ora Allah söylətmiş kimi, Arakel, bax Şuşada, görürsən, bax Murovdayıq, Kəlbəcərdəyik, Fizolidəyik, hər yerdə və bizim çox gərgin situasiyadayıq, çox gərgin vəziyyətdəyik, nə mənada bizə ölçülü, bizim elə bir saat istiqamətində qum saat işləyir. Yəqin ki, Azərbaycan dövləti, Azərbaycan ordusu, Azərbaycanın möhtəşəm generalları bunun fərqindədir.
her saniyemiz kızıla beraber, dayanmadan, durmadan bizim önümüzdeki bak bu vaxt ərzində bizim dediğimiz bütün torpaqlarımız işğaldan azad olmalıdır. İnşallah, mən əminəm ki, olacaq. Ve biz elde ettiğimiz bu qələbələri möhkəmləndirməyi bacarmalıyıq. O zaman Azərbaycan tamam başqa cür olacaq. Naxçıvanla Azərbaycanın arasındakı o mehri dəhlizi üçün də məsələn, mən inanmıram, bilmirəm ki, bizim dövlət onu eləyəcəkmi, eləyə bilərmi? Bu, hər halda Ermənistan məsələsi var, sərhədlərin pozulması məsələsi filan var. Amma məncə gələcək danışıqlar üçün o da lazımdır. Həm də Türk boynu, Türk boynunun o kəsilməsidir. Yəni, o bizim boynumuzun kəsilməsidir. O, Stalinin qurduğu və çox uzaq gedən məqsədli və məkirli bir plandır. Madam biz tarix yazırıq və 100 illərlə bu tarix danışılacaq. Biz bu matəm tarixlərindən yorulmuşduq. Oraya getdi, buraya ölmüşdük. Hər ayın 10 günü matəm olar. Şükür Allaha ki, biz artıq 27 sentyabrı xatırlayacaq, 28 sentyabrı xatırlayacaq. İnşallah bu günü 29-unu xatırlayarıq ki, Füzulini geri aldıq, Ağdərəni geri aldıq. Yəni, bu tarixi süreçdən keçirik, amma beynəlxalq platformalar açılmalıdır. Azərbaycan insanı dünyada nə alıb, nə baş verdiyini bilməlidir. Şəhidlərimizi adına, sanına layiq dəfn eləməliyik. İzdihamlarla dəfn eləməliyik. Bundan da çəkinməməliyik və qorxmamalıyıq. Bu müharibədir, vətən müharibədir. Bu qələbə, bu xalqındır. Böyük də bu günlərdə deyirlər vətən müharibəsi. Məncə bu, böyük vətən müharibəsidir. Yəni, bizim böyük, qədər olmamışdır, böyük, belə böyük bizim belə bir savaşımız olmuş. Və biz bu həddə hələ bir, bilmirəm, Şuşanı götürə bilərik mi ki, məncə bu ordu ilə və bu sürətlə biz Şuşanı da götürə bilərik. Kaş ki, bizə ordumuz o günləri yaşatsın. Yəni, biz o yaraları bir-bir sarmanın məncə vaxtıdır və zamanı. Üzeyim Əlim, Azərbaycan ordusu Murovdağ silsiləsini, yəni, tam şəkildə nəzarətə götürülüb. Bununla da Ermənistandan işğal olunmuş ərazilərə hansısa silah sursatlarının gətirilməsi tamamilə aradan qaldırılıb. Amma məlumatlara görə Ermənistan bu Laçın dəhlizi ilə yenidən işğal olunmuş ərazilərə silah sursat daşımaqdadır. Azərbaycan o yolun kəsilməsi üçün hansı hazırda addımlar atır və nəticələr barədə? Əslində qalsa, mənim fikrim ondan ibarətdir ki, Ermənistan indi elə bir vəziyyətdədir ki, canının hayındadır. Hələ o, onların öz mətbuatı yazır ki, Ermənistan adlı dövlətin olub-olmamasından yəni, söhbət gedir. Aydın ki, biz yəni, Ermənistan ərazisini ümumiyyətlə yəni, iddia eləmirik. O, bəzi tarixi məsələlər var, onun da zamanı gələcək inşallah. Biz hal-hazırda, Əvəz bəy də dediyi kimi, işğal altında olan Qarabağ və ətraf o rayonları işğaldan azad eləməliyik. Azərbaycanın ərazi bütövlüyü və suverenliyi tam şəkildə bərpa olunmalıdır. Biz onu çatdırmalıyıq. Çünki bilirsiniz necədir? Yenə də deyirəm, mən şəxsən çox narahatım. Nəyə görə narahatım? Narahatım ona görə ki, o beynəlxalq güclər, yəni bu işə, o saf işimizə, müqəddəs işimizə yenə də burun soxacaqlar, yenə də bizi, belə deyək də, o uzun illərin o girdabına tullaya biləcəklər, danışaq. Nə ilə danışaq? Anlamır da, bunlar başa düşmürlər. Başa düşməyəni necə başlasa, cəzalandırırlar. Bu düşməndirsə, mənə silah tuşluyursa, həmin o Paşinyan, onun o xanımı, xanım heç ona yaraşmır. Əslində qalsa, sən silahı əgər Azərbaycan tərəfə tuşluyursan, deyirsən ki, hamısımız yığışaq gedək orada təlim keçirək, ondan xanım olmaz. Bu bir, ikincisi də ki, ümumiyyətlə, Azərbaycan kişiləri hələ mən görməmişəm ki, xanım göndərsinlər düşmən qarşısına. Axşam siyahlarına baxıram, siz onların, o həlak olanların, o cəhənnəmə vasil olanların siyahısına baxın, görün neçə nəfər orada xanım adları var, qadınların adları var. Deməli, kimi göndərlər göndərsinlər. O ki, qaldı o silah sursat daşımaq məsələsində. Bu günləri siz yəqin özünüz də görürsünüz, pilotsuz uçan aparatlar vasitəsilə bizim ən müasir, belə deyək də, avadanlıqlar ki, hansı ki almışdıq. Bəzilərini göstərmişdik, həm hərbi paradda, həm hərbi təlimlərdir. Bəzilərini biz göstərməmişdik. Yəni, o ehtiyac da yox idi. Bizdə Naxçıvanda elə silah sursatları var. Yəni, oradan, inanın ki, hərdən ermənilər, Əvəz bəy bayaqlar dedilər, o generallar bizi, ay Mingəçeviri vuracaq, ay Gəncəni vuracaq, ay Bakını vuracaq. Bilirsiniz, onların ağıl, düşüncə tərzi çatmır ki,
Nahçıvan'la İrman'a 60 ya da 70'ti de. 50-60 kilometre. Ha, yani orada raketin oradan oraya uçması an söhbətidir. Ama onların Mingəçevirə o mesafeni hesabla, ya Bakı mesafeni hesabla. Hele sen hesabla ki bizim hərbi hava qüvvələri ve hava ucunda müdafiə sistemlerimiz var. Hele keçmiş Sovetler zamanı o Mingəçevir su anbarı 9 barlı zelzeleye hesablanmış bir obyekt kimi tikilib. Orada raketin düşməsi elə o demək deyil ki orada neyse ola bilər. Zədələnə bilər. Ama 9 ballı zelzeleye devam getirebileceği bir obyekte sen deyirsən mən raket atacağım, oradan ne bileyim partlayacak Azerbaycan rayonları su aldı. Sen bir ağlın olsun, bir oxu, bunun tarihçesini oxu, bu necə tikilib, neçə ilə tikilib, nə belə deyək də fəsadları ola bilər. SSRİ dövründə ən strateji obyektlerden biri kimi ən etibarlı mühafizə olunur. Azerbaycan müstəqilliyini elde edəndən sonra ora elə avadanlıqla quraşdırılıb ki, ora 100 kilometrlərlə belə deyək də o təhlükə yaxınlaşanda artıq o siqnallar həyatın nəysə. Yəni mən bəzi məsələlərə toxunmaq istəmirəm. Erməni haradan daşıyacaq? Necə daşıyacaq? Hələ bir vaxt tapıb meyitlərini daşıya bilsin, çünki bu qədər kəndlərdə. Niyə meyitlərin ümumiyyətlə sahib çıxmaq istəmirlər? Necə çıxsın ki? Qaçırlar. Atıb qaçırlar. Hələ məncə deməli, məncə savaşın tamamilə başqa bir mərhələsinə də keçməliyik. Məncə bizim xüsusi xidmət orqanlarımız Yerevanda da və Ermənistanın içlərində də. İndi bunu demək bizə düşür. Biz jurnalistik, biz ictimai xadimik, biz bunları deyə bilərik. Amma Ermənistanın paytaxtı da qarışdırılmalıdır. Ermənistanın sıx əhali yaşayan yerləri də qarışdırılmalıdır. Zaten onlar panikadadırlar və sizdə də var, biz tərəflərdə bir atalar sözü var, deyir erməni kimi qanla qorxma. Yəni erməni qanla qorxar. Erməni Türk'ü həmişə hiss edib. Çünki 100 illərdir onlar bizə xəyanət ediblər. Ən kritik məqamlarında qulaqları kəsilib, yenə xəyanət ediblər. Yenə qulaqları kəsilib, yenə xəyanət ediblər. Ona görə də bizim savaşımız bu silah müstəvisindən də əgər müəyyən dərəcədə dayanası olsaq belə biz Yerevanda Ermənistanın başqa əhali yaşayan ən sıx yerlərində də diversiya qruplarımız işləməlidir. Yəni bu adamlar gözünü belə açıb imkan tapa bilməməlidir. Bu nə çıtır düzünə gəlmək, kabab yemək nədir, çıtır düzündə oynamaq nədir? İndi Paşinyan biləcək ki, çıtır düzündə oynamağın əvəzi nədir? O ki, bizim o əsəblərimizi, bizim o əsəb sistemlərimizi yerindən çıxarırdı. O bizim əsəblərimizi yerindən çıxartdı. Biz Azərbaycan generalitetinin əsəblərini yerindən çıxartdıq. Azərbaycan xalqı ayağa qalxdı, rəsmən. Şuşanı paytaxt eləmək nədir? Şuşada inaqurasiya keçirmək nədir? Al. Arvadını göndərmək nədir? Binokulla bizi nişana almaq nədir? Al, di göndər, indi də göndərir. Arvadını indi də göndər, indi də özün gəl Şuşaya. Türk deputatları dedi ki, Paşinyanın başını Anna Kopyan doldurur. Yəni yoldaşı doldurur. İndi Anna'nı Allah xoşbəxt eləsin, Paşinyana da beş əllə versin. Evet. Qudret bəyin dediyi kimi biz onu tək yox, onun ikisini bir yerdə tutmalıyıq. İkisini bir yerdə ordumuz gətirməlidir. Bunlar anlamalıdır ki, Qafqazda yaşayacaqlarsa, sən Qafqazda yaşayacaqsan. Bu tərəfin Türkiyə, bu tərəfin Azərbaycan, sən bizə at oynadacaqsan. Kişi, yox öylə bir şey. Sən bizim qaydalarımıza uyğun yaşayacaqsan, yaşayacaqsan. Yaşamırsan da canın cəhənnəm. Zaten sən milyon yarımsan. Bizim Göyçay boyu da deyilsən sən. Sən istənilən anda Azərbaycanı təhdid eləmək, Azərbaycan xalqının ürəyi, mən ona görə deyirəm şəbəkələr açılmalıdır ki, Azərbaycan xalqının ürəyi bununla dolu bir illərdir biz bu şeyin sıxıntısını saxlamaqdan yorulmuşuq. Mən Türkiyədə tələbə idim, bir müdafiə naziri çıxır, deyirdi ki, nə bilim, Bakıya qədər gələr. Hə, qardaş, hara qədər gələrsən sən? Sən kimsən? Ona görə də biz təkcə bu məsələyini bitməməliyik. Biz Ermənistan dövləti tarix Azərbaycan torpaqlarının üzərində qurulub. Bir erməni orada bir gün olaysız yaşamamalı. Cənab prezident deyir ki, əgər ölmək istəmirlərsə erməni. Ölmək istəmirsə düz deyir. Ölmək istəmirsə keçsin öləcəyi yer tapsın. Mən yani sual ölmək istəmirsə deyən yerdə leşlərin sayı hesabı yoxdur. Geriyə yol yoxdur. Mən açığını deyim, çox üzr istəyirəm. Əslində qalsa Azərbaycan əskəri təkcə Azərbaycan daxilində tarix yazmır. Bütün Türk dünyasında tarix yazır. Bəli. Bütün dünya miqyasında tarix yazır. Siyasətində də, hərbisində də, qabiliyyətində də, qanacağında da tarix yazılır. Əvəz bəy, inanın ki, indi bu döyüş əməliyyatları dayananlarının sonra həm qəhrəmanlar haqqında yazılmalıdır, yazılacaq. Həm yəqin çəkilişlər aparılır da. Amma o, belə deyək də, biz sıxıntılar ki keçirirdi, bütün Türk dünyasına, elə Türkiyə elə belə deyir ki, Azərbaycan ordusunun o qüdrətini
80 milyonluk Türk halkına telekanallar nümayiş ettirir. Deməli, biz istəyəndə, o məqam yetişəndə dünyanı lərzəyə gətirə bilərik. Ona görə də mən hesab edirəm ki, Azərbaycan ordusunu, yəni deyirəm ki, barmaqla göstəriləcək bir, belə deyək də, günlərin də yaşayacağı və görəcəyi inşallah şu anda alacaq yer. İnşallah. Ermənistan Müdafiə Naziri Tanıyanın bu Xankəndinə gəlməsi, sizcə bu fərariliyin qarşısını almaq və hansısa bir dönüşə... Uğursuzluğa düşar olan ordunun, bunlar orada görünmək istəyirlər. Bəli. Və orada bir, belə deyək, abu-hava yaratmaq istəyirlər, gör, təhlükə yoxdur. Yəni, hərbidə incəliklər var da. Yəni, o narahat olmasaydı, ora gəlməzdi. Oturardı qərargahından, komandasını verərdi və gözlədi. Uğursuzluq, uğursuzluğun ardınca, Əvəz bəy bayalar dedi, hər oğlunun işi deyil ki, 3000 metr məsafəyə aşağıdan yuxarıya qalxarsan, özə sərt hava şəraitində, murov kimi bir istiqamətdə və o yüksəklikləri alasan, o strateji mövqədə möhkəmlənəsən, eyni zamanda kənd ağzımızda Füzulini kim tanıyır bilir də, Ağdam Füzuli bizim o rayonlarda kəndlər çox nəhəng kəndlərdir. Böyük kəndlərdir, böyle ərazi, hadisi də çox. Bir kəndin bu başından o başına girmək üçün, bilirsiniz nə qədər vaxt gedir? Bu, bilirsiniz, tarixi, yenə dedirəm, onu sonradan dərk edəcəklər. İnşallah çəkilişlər olacaq, orada bizim jurnalistlər reportajlar verəcəklər. Hansı əskər hardan gedib, hansı qəhrəman harda həyatını, belə deyə, qurban verib. Bu, hamısı tarixi anlardır. Ona görə də, bilirsiniz, Tanayan gedmir, indi Paşinyan gəlsin. Paşinyan gedmir, obursu yan gəlsin. Kim gəlir, gəlsin. Bilirsiniz, geriyə artıq yol yoxdur. Ancaq irəli. Ona görə də, çox şükürlər olsun bizim mətbuat da, bizim indi bəzi telekanallar, o verilişin əvvəlində Əvəz bəy dedi, birinci gün bəzi telekanallar çox abırsız davrandılar. Orada döyüşlər getdiyi halda, hmm. Orada nə bilim, Toy Bayram, nə bilim... Azərbaycan televiziyası. Azərbaycan, bəli. Bəziləri operativ qaydada işlərini gördülər, amma bəziləri elə bir ki, sanki Azərbaycandan döyürdü. Hmm. Qardaşım, sən bilirsən ki, neçə gündür ölkə başçısı deyir ki, Ermənistan müharibəyə hazırlaşır, ordu təlim keçirir, belə deyir də, o vaxt qismən səfərbərlik yox idi, amma bizim gəncləri xidmətə aparırlar. İlham Əliyev bir gün əvvəl savaş əməliyyatlarından cəmi bir gün əvvəl dedi ki, biz hər an sərhədi keçə bilərik. Bunu anlamamaq üçün, bunu başa düşməmək üçün sən nə olmalısan? Ona görə deyirəm, Azərbaycanın çox bütün bu dəyişəcək, əvəz bu telekanallar sistemi var ha. Qardaş, sən mən bilirsiniz nədən narahatım? Sən informasiyanın ölkənin bu gündən istifadə edib hansısa bir köməkçi. Gəlib özünə yeni ələsonçuluq qura bilməzsən. Mən buradan bilirəcəm, elə şey yoxdur. İnformasiya məqamı. Harada üstün informasiya yaymaq və informasiya təhlükəsizliyi qurmaq imkanı var, biz orada olmalıyıq. Harada üstün, biz harada üstün informasiya məkanı var, nədir bir iki dənə yetim deputatı Facebookda, nə bilim, prikola tuturlar. Bunlar deyir Facebook bağlanır. Niyə qardaş? Dər olubsun siz, dünyanın bu vaxtında Facebook bağlanır. Əvəz bəy, hazırki dönəmdə Azərbaycan televiziyaları müharibə ilə bağlı informasiyalarını, ümumiyyətlə, siz qənaət başa çıxa bilirsiniz. Bu, indi çox fərqli bir mənzərədir. Hər gün, hər gün çox şeylər dəyişir. Hər gün, müsbətə doğru. Canlı yayınlar var. Bir əlin barmaqları qədər, bunlar belə olmamalıdır, İlham bəy. Bunlar pultla, sifarişlə canlı yayın eləmək olmaz. Bunlar pultla, sifarişlə, nə bilim, aman filan kəsi də çağırın, aman hələ siyahı məsələsi gedir çox ciddi bir şəkildə. Hələ çox qıcıq doğuran adamlar canlı yayınlarda heç bilmirlər nə danışarlar. Bir, ikincisi də ki, sən alternativ media mənbələrini niyə bağlayasan ki, qardaş? Sən alternativ media mənbələrini niyə ortadan çıxardasan ki? Əgər indi yüksələn bir trendlərdirsə YouTube televiziyaları və YouTube televiziyalarına yüz minlərlə insan baxırsa, sən niyə bunu ortadan çıxardasan ki? Mən bunun anlamına, bunun mahiyyətini anlamıram. Mən şəhidlərin dəfin mərasimlərini, insanların o dəfin mərasimlərində normal iştirakını, mən onu anlamıram. Hətta o ayrı bir şeydir ki, hərbi vəziyyət indi lazım idi mı, haralara lazım idi, biz müharibəni nə qədər aparacaq? Bilirsiniz, bu xalq hər şeyi bilməlidir. Baxın, 24 saat bayaq Üzeyir müəllim də dedi. 24 saat açırsan, Türkiyə telekanalları tartışır. Azərbaycandan qoşurlar, oradan qoşurlar, buradan qoşurlar. Hər mövqeyini, qardaş, sən o dövlət olmamalısan ki, aman, filan kəs niyə bu sözü dedi? Qardaş, dedi, müzakirə edəcək, hər şeyi müzakirə edəcək. Bizə nə lazımdır, nə qədər lazımdır, harda lazımdır? Bu xalqı danışmağa öyrətmək lazımdır. Bu xalqın ekspertləri canlı yayından qorxur.
bu xalqın siyasi partiya liderləri canlı yayından qorxur. Ay kişi, müxalifət partiyalarının sədrləri canlı yayına çıxmaqdan qorxur ki, birdən mənə əvəz inanılı ölçülməmiş sual verir. Gün nə gün deyilmiş. Amma media, amma ictimai mühit belə olmamalıdır. Biz döyüşə çıxırıq, biz savaşa çıxırıq, biz yerindən informasiyalar verməliyik. Biz ən təs fikirləri danışmalıyıq. Biz bax bu iş, bu mehri dəhlizi, bizim alternativ bilsə nə qədər yollarımız var. Bizim alternativ Üzeyir Bey bilər, o qədər savaş metodlarımız var ki, biz Ermənistanın başına elə məncə onlardan birini istifadə elədik cəmi. Burada Füzulidə kənd boşalanda biz Murovun başındaydıq. Mən Üzeyir Bey. Təşəkkür edirəm, sağ olun. Son olaraq, Ermənistan daha çox mülki şəxsləri də hədəf seçir. Yəni, Azərbaycan ordusuna gücü çatmadığından mülki şəxslər artıq xəsarət alır, ölürlər, yəni dünyalarını dəyişirlər. Ermənistan bu metodu seçməklə beynəlxalq hüququn humanitar normu və prinsiplərini pozmur ki? Rəhəm bəy, əgər mən desəm ki, Ermənistan beynəlxalq hüququ anlayır, o biraz özümüzə belə deyir, təqzib etmiş olar. Onlar beynəlxalq hüququ tanısaydılar, çoxdan bu BMT qətnamələrinə əməl edirlər. Mülki vətəndaşları da ona görə, bugünlər daşkəsənə bilər, atəşə tutublar. Bir təşviş yaratmaq üçün, bir belə deyə, həyəcan yaratmaq üçün zaten ucuza gedirlər. Bəlkə, bəlkə də fikirləşirlər ki, hansısa bir məqamda nəyisə sındırdılar, ola bilsin geriyə bir belə deyə, nəyisə dönüş mümkün deyil. Yəni, Azərbaycan ordusu, bu torpaq bizimdir, bu vətən bizimdir, erməninin deyil. Yəni, işğalçı orada rahat ola bilməzdi. O bir müddət deyirdilər, onların ayağının altında yer yanmalıdır. İndi qoy gəlsinlər, demirdi, üz-üzə qalıb. İndi həqiqətən də o həmin andır, üz-üzə qalmışıq, onların iç-üzü də göründü. İndiyə qədər at oynadırdı da, görməm, belə eləyərəm, havadarlar kömək eləyəcək. Havadarlar da sözlərini dedilər. Azərbaycan ordusu, Azərbaycan xalqına tarixi anlar yaşadı. Günün sonuna qədər, sabada, birisi gündə çox inşallah xoş xəbərlər işidir. Sağ olun. Son olaraq bir dəqiqə hər birinizə, bax, ordumuza, xalqımıza sözünüz və ya müraciətiniz. Biz ənənə olaraq həmişə sonda belə bir müraciət. Buyurun, Əvəz Bey. Bu tarixi anları bizə yaşadan, bütün ordumuza, bütün xalqımıza, başda ölkənin rəhbərliyi olmaq, kim nə deyir desin, mənim münasibətim ortadadır, hər kəs də bilir, dediyimlə də heç bir zaman dönməmişəm. Amma bu qələbə ölkənin başçısından tutmuş, İlham Əliyevdən tutmuş, bizim möhtəşəm generalımız Mayıs Pərxudarovdan aşağı hər bir əskərimizin, hər bir zabitimizin alın tərindən qazanılan bir qələbədir. Azərbaycan xalqının möhtəşəm dəstəyi ortadadır. Hələ Azərbaycan xalqının bu dəstəyini və Azərbaycan xalqının nəslində kim olduğunu ortaya çıxartmaq üçün o imkanı yaratmaq lazımdır ki, bu millət 10 milyonu da ayağa qalsın, 10 milyonu da beləcənə hazır meydanlara çıxsın. Hamını təbrik edirəm və qələbələrimizin davamlı olmasın. Tanrı Azərbaycanımızı qorusun, Tanrı silahlı qüvvələrimizi qorusun. Üzeyir müəllim, Əvəz bəy, mən sizə hər birinizə təşəkkür edirəm. Çox sağ ol, gəldiniz, çox maraqlı bir müzakirələr qurduq və suallarımızı geniş və ətraflı cavablandırdı. Ümid edirik ki, dediyinizə günün sonuna qədər xoş xəbərlər var. Bu xoş xəbərlər ümidilə vidalaşırıq. Hörmət tamaşaçılar, bununla da verilişimiz sona çatır. Və bir daha xatırlatmaq istəyirəm ki, qonaqlarımız hərbi jurnalist Üzeyir Cəfərov və Xural Media Qrupunun rəhbəri Əvəz Zeynallı idi. Sağ olun, növbəti görüşə qədər.